Vətən müharibəsi şəhidi, daxili qoşunların başçavuşu Ruslan Üzeyroğlu Qurbanovun ilk övladı dünyaya gəlib. Qurbanov döyüşə gedərkən yoldaşı hamil olub. Bir neçə gün əvvəl isə Bakıda klinikaların birində şəhidin oğlu dünyaya gəlib. Körpəyə atası Ruslanın adı qoyulub. Ailəsi onu Biləsivar rayonunun Ağalıkənd kəndinə aparıb. Ruslan Qurbanov ölümündən sonra prezidentin sərəncamı ilə vətən uğrunda və Kəlbəcarın azad edilməsi uğrunda medalı ilə təltif edilib.